fındıq məhsulumuzu geri qaytarıb almayıblar. Sizcə səbəb nədir bizim fındıqlarımızı bəyənmirlər? Nə deyə bilmərəm. Ümumiyyətlə, necə düşünürsünüz? Konkret səbəb... Nə bilim, ola bilsin, bəyənməyiblər, ya nədirsə, nə bilim. Qiymətə görə ola bilər, yoxsa keyfiyyətə görə? Bəlkə də qiymətə görə, bəlkə keyfiyyətə görə dəqiq deyə bilmərəm. Ümumiyyətlə, əvvəlki yediyiz fındıqlarla indikinin arasında fərq var nəsə, dadında, keyfiyyətində? Nə bilim, mən çoxdandır fındıq yemirəm, bilmirəm. Çox sağ olun. Avropa bizim fındıq məhsullarımızı geri qaytarıb. Sizcə səbəb nədir, bəyənmirlər bizim fındıqımızı? Deyə bilmərəm. Mən fındıq alverçisi deyiləm. Ümumiyyətlə, yediyiz fındıqlar arasında fərq var keçmişlə indiki arasında? İndi düzdür. Biraz keyfiyyəti yaxşı deyil. Elə çox güman ki, ona görə də ola bilər səbəb. Elə bu nətər deyərlər, bizim üçün daha yaxşı. Bu satılsın öz xalqımıza. Öz xalqımıza satılsın. Çox sağ olun. Bizim təxminən bir xeyli fındıq məhsulumuzu geri qaytarıb. Sizcə səbəb nədir ki, Avropa bizim fındığımızı bəyənmir? Keyfiyyəti yox da ola bilsin. İndi keyfiyyəti şeyi heç kim qaytarmaz geri bala. Yəni, ola bilsin, keyfiyyəti yoxdur. Məsələn, nəsə xəstəlik var fındıqda mı, zətdən mi? İndi aparan şəxslərdən nəsə biliblər qaytarmaz, elə belə qaytarmazlar. Siz yaşınız çoxdur, yəni ki, əvvəllər fındıqlar da görmüşsünüz, indi də görmüşsünüz. Yəni, bir fərq hiss eləyirsiniz bu fındıqlar əlbəttə, qabaq fındıqlar olur, həm keyfiyyətsə yaxşı, həm necə deyim, özü belə böyük olurdu, kəmiyyətsə, keyfiyyətsə, hər bir tərəfli yaxşı olurdu. Şimdi indi o fındıqlar yoxdur da, həmi o dərəcədə məsələn əkə bilmirlər, həm də ki, məsələn, keyfiyyət yoxdur. Çox sağ olun. Sağ olun. Dedik ki, Avropa bizim demək olar ki, xeyli fındıq məhsulumuzu geri qaytarıb, almayıb. Sizcə buna səbəb nədir bizim fındığı bəyənmirlər? Nə bilim, Allah. Bizim fındığı bəyənmirlər, Allah bilir. Səbəb nə ola bilər, da? Məsələn, bir... Haradasa yağın sortu yoxdur da ona görə. Sortsuz fındıqdır. Ha, sortsuz fındıqdır. Bəlkə qiymətsizdir bizim fındıqlar. Yo, nə zəni, fındıq. Fındıq elə fındıqdır da. Yo, məhsuluna görə da, şey, keyfiyyətinə görə. Vallahi nə deyim. Ümumiyyətlə, fındıq arasında fərq var sizcə keçmişlə indiki arasında? Yəni, yediyimiz fındıqlar arasında. Amma işte mən fındığı yemirəm, qoz yeyirəm. Ha. Başqa şey, nə bilir, fındıq barəsində nə danışım sənə? Mahala versən, hala yazıb versən? Kanal olmuşam. Haa, kanal olacaq, valla yox. Fındıq barəsində bir şey deyə bilmərəm. Çox sağ olun.